Çarşıya baxırsınız. Heydər Əliyev Fondu, Mədəniyyət və Turizm Nazirliyi və Bəstəkarlar İttifaqının təşkilatçılığı ilə ölkəmizdə keçirilən Muğam Aləmi 3-cü Beynəlxalq Muğam Festivalı başa çatıb. Festivalın bağlanış və müsabiqə qaliblərinin mükafatlandırılması mərasimi Azərbaycan Dövlət Filarmoniyası səhnəsində təşkil olunub. Festival proqramının zənginliyi dünyanın nüfuzlu televiziya kanallarının da diqqətini çəkib. Muğam Aləmi 3-cü Beynəlxalq Muğam Festivalı Novruz günləri ərəfəsində şəhərimizin qonaqlarına və sakinlərinə unudulmaz anlar yaşatdı. Müsabiqə təkcə ifaçıları deyil, eləcə də bu sənətin tədqiqatçılarını və bütün musiqi sferasını əhatə etdi. Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev və festivalın bədii rəhbəri Firəngiz Ərizadə 3-cü Beynəlxalq Muğam Festivalının bağlanış mərasimində bu fikirləri iştirakçıların diqqətinə çatdırdı. Daha sonra festivalın əsas hissələrindən biri olan Beynəlxalq Muğam müsabiqəsinə mənsublar heyəti və qalibləri səhnəyə dəvət edildi. Artıq instrumental ifaçılıq da bu müsabiqəyə qatılmışdı və çox böyük uğurla Azərbaycan təmsilçiləri çıxış eləmişdilər. Demək olar ki, qalib yerlərin əksəriyyəti Azərbaycan ifaçılarındadır. Müsabiqənin qalibləri dünyanın müxtəlif ölkələrindən, o cümlədən Fransa, Amerika Birləşmiş Ştatları, Misir, Türkiyə və Azərbaycanın görkəmli musiqiçilərinin əyləşdiyi mənsublar heyətinin qərarı ilə seçildi. Bizim üçün maraqlı müsabiqə iştirakçıları yolu. Müsabiqədə demək olar ki, yəni mən bir mənsub kimi, yəni o deyə bilərəm ki, bütün başqa respublikalardan gələn muğam ifaçılarının arasında Azərbaycana çatanı olmadı. Beynəlxalq Muğam Festivalı uğurla işini başa çatdırdı. Bütün iştirakçıları və təşkilatçıları təbrik edirəm. Burada mükafat əsas deyil, əsas olan onların bu müsabiqədən əldə etdiyi təcrübədir. Mənsublar heyətinin təqdimatından sonra müsabiqə iştirakçılarının mükafatlandırılması mərasimi oldu. Qaliblər pul mükafatı və diplomlarla təltif edildi. İnstrumental ifaçılıq üzrə Mərakeşin Əndəlüs Gəncləri qrupu, vokal ifaçılıq üzrə Türkiyənin Səda qrupu 3-cü yerin sahibi oldu. 2-ci yerdə hər iki nominasiya üzrə Şəhriyar Musayev, Pərviz Quliyev, Aris Hüseynov qalib elan edildilər. 1-ci yerin instrumental nominasiyada Bəhruz Zeynalov və Şəhriyar İmanov, solo muğam ifaçılığı üzrə İrandan Nasimə Tarab qrupu və Mirələm Mirələvov paylaşdı. Bu mənim qrupum ölkəm üçün böyük qürurdur. Biz Azərbaycanın musiqi kollektivləri və ifaçılarının çıxışlarından zövq aldıq. Müsabiqənin Grand Prix mükafatı heç bir nominasiyada təqdim edilmədi. Odur ki, münsiflər heyəti həm solo muğam, həm də instrumental ifaçılıq üzrə birinciliyi iki nəfər arasında paylaşdı. Hindistan, İordaniya və Azərbaycanın gənc xanəndələri müsabiqənin xüsusi mükafatlarına layiq görüldülər. Bağlanış mərasimi müsabiqə qaliblərinin konsert proqramı ilə davam etdirildi. Muğam Aləmi 3-cü Beynəlxalq Muğam Festivalının işi dünyanın bir çox nüfuzlu televiziya kanalları, o cümlədən Euronews kanalı vasitəsilə də geniş işıqlandırıldı. Dürdanə Hacıyeva, Namiq Sadıqov, Carçı.